Salam dəyərli Depression Review izləyicilərim. Bugün isə sizin qarşınızda iki fərqli feillərin izahına baxacağıq. Hansı ki onları hər kəs, bəzilərimiz qarışdırırıq. Çünki onlarda mənası oxşalıqları vardır. Gəlin bunlara nəzər yetirək. Birincisi başlayırıq. Lay to put something down. Nə isə qoymaq, uzatmaq kimi tərcümə edirik. Və o irregular verb, yəni qaydasız fəil sırasına aiddir. Lay present simple indiki sadə zamandadır. Laid past simple. Laid yenə past or present perfect, past participle too. For example, I lay my head on the pillow. Mən başımı yastığa qoyuram. Burada present simple-dır. I laid my books on the floor. Mən kitabları döşəməyə qoydum. Burada past simple yerindədir. I have laid dinner on the table. Mən nahar yeməyini stolun üzərinə qoymuşdum. Burada present perfect zamandadır. İkinci feilimiz isə lie. Birinci lay, ikinci lie feilimizdir. Gedir to rest, to recline. Uzanmaq, istirahat etmək kimi, sökənmək kimi tərcümə edirik. Həmçinin bu feilimiz də irregular verb sırasına daxildir. Lie, lay, lion. For example, my dog lies in front of me. Mənim itim qarşımda uzanır. I lay in my bed. Mən öz yatağına uzandım. Past simple-dır. I have lain on the grass this morning. Bu səhər otun üzərində uzanmışdım. Burada isə gördüyümüz kimi present perfect zamandadır. Və ən çox qarışdırdığımız bir də lie, to lie, yalan danışmaq feili vardır. Bu isə qaydalı feil kimi olur. Lied, lied. For example, he always lies to his teacher. O həmişə öz müəlliməsinə yalan danışır. Belə bir şey vardır ki, lay-dən sonra obyekt gəlməlidir. Nə isə qoymaq, uzatmaq. I lay my book, kitabımı uzadıram. Amma lie-də isə belə bir obyekt tələb olunmur. Çünki işi mən özüm görürəm buna görə. Mən ümid edirəm ki, bu izahdan sonra artıq lie və lay feillərinin fərqlərini anlamış olacaqsınız. Növbəti izahlarımızda görüşənədək.